təəssüratların, nə bilim, bu sözlə ifadə eləmək olmur. Sevincimiz böyükdür. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Ordumuzu var eləsin. O müharibə qutardı, şükür Allaha. Bu bizim böyük qələbəmizdir, tarixi qələbəmizdir. Yəni, necədən, bütün xalq sevinir. Həqiqi Azərbaycan, dünya Azərbaycanlıları, bütün Azərbaycan dövləti sevinirik hamımız. Çox şükür bu günlərimizə. Onu qarşıladı əyala, özün, vətən üçün belə də olmalı. Ölüm də olmalıdır. Sadəq alam, oğlum oradadır, bəxtinə ağlama. Qardaşım oğlu rəhmətə getdi. Bu vətən yolunda olmalı şeylərdir, özün. Heç kimdə dadıb döl buna. Hamı üçün xoşdur. Licbi torpağımız qalsın. Nə deyəm, canım? Allah şəhidlərimizə rəhmət eləsin. Uşaqları da indidən göstərir ki, onlar bizim üçün canlarını verdilər. Ki bunlar onlardan sonra gələn nəsil bizə baxanda biraz rahat yaşasın. Amma yenə də analarına səbir diləyirəm. Nə deyə bilərəm, valla çox çətindir. Sadəcə uşaqlarla gəlirəm ki, uşaqlar da qoy bilsin. Qoy tanısınlar igidlərimizi. İndidən başa salırıq onları ki, nə var, nə yoxdur. Bilsinlər ki, nə ermənilər kim olub. Çünki indidən qoy bilsinlər. Onlar ermənilər nə tər bilirlərsə, qoy onları bilsinlər ki, nə tərdir. Vəziyyət nə tərdir, necə bizi öldürüblər orada Xocalının və ya göstərirəm özümdə pis oldum. Onları başa salırsa, tətə Xocalada qırıblar bizimkilər, nə tər olar, meçəyə sıxırlar. Başa salırım, ama özümdə ağlamaq tutur. Yenə buna şükür, yəni Allah bizim əskərlərimizi, o qədər, səkin olur olmaz qızım, əskərlərimizi xilas veriblər bizim o torpaqlarımızı, onu o qədər sevinirik, o sevincimizdən ağlayırıq, vallaha, o qədər ağlayıram, ağır məcbur oldum ki, bunlar, deyim ki, apara bu hava yaxşı da aparım, uşaqlarımızı göstərir, görsünlər nə var, nə yoxdur, həyatda nələr var. Allah köpək, prezidentimizə kömək olsun, əskərlərimizə, əsas da əskərlərimizə, onlar şanlı ordumuza, Allah onlara kömək olsun, ölənlərimizə Allah rəhmət eləsin, analarının qarşısında, o şəhid analarının qarşısında bəşərim. Hamının qarşısında bəkə. Nə deyim Allah, sevincimizə həddi ötüdü yoxdur. Nə Allah kömək olsun hamımıza. Çox sağ olun. Bütün Azərbaycan dövlətinə kömək olsun. Vallahi əlbəttə ki, sevindirici bir gündür. Hamı gözləyirdi bunu 30 ildir temboli. Allah şəhidlərimizə rəhmət eləsin. Yerlər cənnət olsun. Allah valideynlərinə səbr versin. Xəstələrimizə də Allah şəfa versin. Mən şəxsən hamısından fəxr eləyirəm. Allah. Əlvizdə gül var, yəqin ki, ziyarətə gəlmişsiniz. Bəli, gəlmişiz ziyarətə. Hər hansısa bir yaxınımıza mühüm, yoxsa ümumi şəhidlə? Yox, ümumi şəhidə gəlmişik. Əlbəttə ki, hamısı, o dünyasını dəyişənlər hamısı bizim əzizimizdir. Allah yenə də deyirəm, olan hamısına rəhmət eləsin. Yerlər cənnət olsun. Eləcə də bütün bu işdə olan, əziyyəti olan komandirlərimizdən tutmuş, Ali Baş Komandanımıza qədər hamısına minnətdarıq, hamısına təşəkkür edirik. Bütün bu Sumqayıtlar adından mən şəxsən özüm təşəkkür edirəm. Nəhayət uzun illər gözlədiyimiz, səbirlə gözlədiyimiz qələbənin müjdəsini aldıq. Mən bütün Azərbaycan xalqını bu qələbə münasibəti ilə ürəkdən təbrik edirəm. Şəhidlərə rəhmət oxuyuram. Biz hal-hazırda Xocalı abidəsinin qabağındayıq. Mənim anladığıma görə bu simvolun mənası ikiyə bölünmüş Azərbaycan idi. Qabaq o ağacdan idi, indi burada daşdan qoyublar. Bu qan bahasına qazandığımız qələbə ilə əlaqədar olaraq belə bir fikir yürütmək istərdim. Həmən o parçalanmış yeri Azərbaycan bayrağı simvolunda hörmək və Qarabağda, məhz Xocalıda 6-cı xatın, yəni xatın kimi kəndlər yer üzündə 5-dür. Bizimki də qoy olaydı 6-cı, bir abidə düzəltmək. Minskidə Rodni şəhərinin yaxınlığında xatın qəsəbəsi var. Onu almanlar müharibə vaxtı darmadağın eləmişdilər. Orada sonra mən olmuşam şəxsən, kənd abidə düzəltdilər. Ona oxşar bir şey düzətsələr, hər halda şəhidlərimizin ruhuna bir su sapmış kimi olarlar. Allah bütün şəhidlərimizə rəhmət eləsin, qalanlarına sabır ata eləsin. Mənimki bu qədər deyəcəyim sözlər
Sağ olsun Azerbaycan, sağ olsun bize qələbəni bəxş edən Azerbaycan ordusu. Necə deyərlər, şəhidsiz vətən vətən sayılmır. Yəni vətən uğrunda ölən varsa, artıq vətəndir. Düzdür, çox ağırdır bizim üçün. Şagirdlərimiz üçün də çox ağırdır. Amma yenə də bu bizim qələbəmizdir, biz buna sevinirik. Və uşaqlarımız da, istəyirsiniz onlardan da müsahibə götürün ki, vətən... Bilirəm ki, mən Azərbaycanlıyım. Qarabağ Azərbaycandır. İçin öncə deyə bilərəm ki, şəhidlərimizi Allah rəhmət eləsin. Ailə üzvlərinə Allah səbir versin. Yəni, Qarabağda şəhid olan 92-93-cü illərdə olan şəhidlərimizin qanı yerdə qalmadı. Ruhları şad olsun. Ruhları şad olsun. Qarabağ Azərbaycandır. Azərbaycandır. Allah bir daha şəhidlərimizə rəhmət eləsin. Orada hal-hazırda olan əsgərlərimizə, ordumuza Allah Taala can sağlığı versin. Qələbə bizimdir. Qələbə bizimdir. Şükür. Axır ki, rahat nəfəs alırıq. Gəlirik, ziyarət edirik, düzdür. Şəhid verməsəydik, torpaq ala bilməzdik. Şəhid olmalıdır. Min şükür Allah. Allah o şəhidlərin qabağında baş əyir. Bax, mədanası. Allah rəhmət eləsin şəhidlərə. Nə deyim, bunun gərək yaşamaq lazımdır da, qardaş. Bizim də qohumlardan, yaxın qardaşlardan müharibədə iştirak eləyən var, şəhid olanlar da var. Bunun sözlə deyiləsi mümkün deyil. Gərək bunu yaşayasın, qəlbdə yaşayasın.